Bağışlayan və mehriban Allahın adıyla vaxtınız xeyir izləyicilər. Akador verilişi yenidən sizin görüşünüzə gəlib. Maraqlı mövzularla görüşünüzə gəlirik. Əgər verilişlərimizi bəyənib paylaşırsınızsa, YouTube səhifəsi üzərindən bəyənin, paylaşın. Bununla bizə böyük dəstək olun. Bugün biz İslam dinində hədiyyə anlayışı haqqında müzakirə aparacağıq. Müzakirəyə bağlı verilişimizə Sabirabad rayon Suqovuşan kəndinin məscidinin imamı, ilahiyyatçı İbad Əliyevi dəvət etmişik. İbad bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Biz təşəkkür edirik, təklifləriniz gəldiniz. İslamda hədiyyə anlayışı. Bu barədə müzakirə aparaq. Elə İslam bu belə yazır. İslamda hədiyyə nədir? Necə başa düşək? Başlayıram, bağışlayan, rəhm eləyən, mərhəmətli, mehriban Allahın adıyla bizi izləyən izləyicilərin hər birisini ayrı-ayrılıqda salamlayıram. Ümumiyyətlə, hədiyyə sözünün mənası qarşı tərəfə bir şey vermək və onun müqabilində qarşı tərəfdən nəsə istəməmək, təmənnasız. Bu artıq hədiyyə sayılır. Ümumiyyətlə, Quran-ı Kərim bəs bu barədə hansı nüansları biz insanların diqqətinə çatdırır? Təbii ki, Quran-ı Şərifdə Nəml surəsi var. Nəml sözünün mənası bizim dilə tərcümədə qarışqa deməkdir. Və Nəml surəsinin 35-36-cı ayəsində Allah bir neçə nüansları biz insanların diqqətinə çatdırır. Mən onlara bir hədiyyə göndərəcəm. Görüm onlar nə ilə qayıdacaqlar. Əgər Süleyman bir peyğəmbərdirsə onu qəbul edər. Yox, əgər o padişahdırsa rədd edər. Ümumiyyətlə, Həzrət İmam Əli Nəhcül Bəlağədə buyurur ki, qəlblərin aramlığı və eyni zamanda şər insanların pis əməllərindən uzaq olmaq üçün hədiyyədən gözəl bir şey yoxdur. Hədiyyə insanlar arasında sevgi yaradır. Hədiyyə insanlar arasında bağlılıq yaradır. Hədiyyə insanlar arasında sayğı yaradır, məhəbbət yaradır, eşq yaradır. Ona görə də insanlar bir-birlərinə hədiyyə etməlidirlər. Və Quran-ı Şərifdə yenə də Nəml surəsinin 36-cı ayəsində Həqqü Teala buyurur ki, elə ki, hədiyyə gətirənlər Süleyman Peyğəmbərin yanına gəldilər. Süleyman Peyğəmbər onlara dedi, Allahın verdiyi hədiyyə sizin verdiyinizdən daha üstündür. O sizsiniz ki, öz hədiyyənizə sevinirsiniz, sizin hədiyyəniz məni sevindirməz. Hətta deyirlər, Süleyman Peyğəmbərin ətrafında bir dəstə insanlar var idilər. Süleyman Peyğəmbər onlara buyurdu ki, hərəniz bir hədiyyə gətirin. Və hərəsi bir hədiyyə gətirdilər. Bir qarışqa çərtkanın ayağını Süleyman Peyğəmbərə hədiyyə gətirdi. Və Süleyman Peyğəmbər qarışqadan hədiyyəni qəbul elədi. Amma Bilqis və onun ətrafında olan insanlar hədiyyə gətirdilər. Süleyman Peyğəmbər onu qəbul eləmədi. İnsanlar sual etdilər ki, bəs yaxşı, siz necə ola bilər? Adi xırda bir həşaratdan, balaca bir qarışqadan bir hədiyyəni qəbul edirsiniz. Amma Bilqisin varı, dövləti, sərvəti vardır, onun hədiyyəsini qəbul etmədiniz. Bunun səbəbi nədir? Süleyman Peyğəmbər buyurdu, onun səbəbi budur ki, biz fəqir insanların hədiyyələrindən çəkinmirik. Varlı insanların da hədiyyələrinə bizim ehtiyacımız yoxdur. Yəni, xəzinələrimiz tamamilə varla, dövlətlə doludur. Deyirlər, Süleyman Peyğəmbərin əlinin üstündə qarışqa var idi, hətta qarışqanı yerə atdı. 114 surədən biri də Quran-ı Şərifdə qarışqa surəsidir. Deyilənə görə qarışqanın üzəri şüşədəndir. Qarışqa Allahın qüdrəti ilə dilə gəldi. Ey Süleyman, sən məni yerə atdın, mənim bədənim əzildi, incidim, narahat oldum, məni bağışla. Süleyman Peyğəmbər buyurdu ki, məni bağışla. Süleyman Peyğəmbərin qarşısına şərt qoydu. Dedi, səni bir şərtlə bağışlayaram. Şərtin nədir? Dedi, insanlara qarşı ədalətli ol. Yəni, insanların haqqın insanların özlərinə qaytarır. Bizdə el arasında o haqqunnas deyilən bir məsələ var. O çox həm qorxuludur, həm təhlükəlidir, həm də bu məsələdə insan diqqətli olmalıdır. Vay o gündən bir insan dünyasını dəyişə, insanların haqqı onun üzərində qala. Ariflər özünə salmamış nəzər, baxışları daim fələkdə gəzər. Böyük sayılmaz görkəm danışıq, imandır insana verən yaraşıq. Özün kiçildəni Allah ucaldar. Özün böyük bilən özün aldadar. Həqiqəti görən keçir mənindən, ucalır göylərə, qopur tənindən, məğrurda, lovğada, gəl axtarma din, üsyankar bəndiyə talihdə bədbin. Nə yaxşı bəzi hallarda biz deyirik, nə yaxşı fitir bayramı var imiş, nə yaxşı qurban bayramı var imiş, nə yaxşı digər qədürxun bayramı var imiş. İnsanlar bu bayramlarda bir-birlərinə hədiyyə verirlər. Və yaxud da Peyğəmbərimiz buyurur ki, gedin savab əməllər üzrən dünyasını dəyişən insanlarınıza hədiyyə göndərin.
Peyğəmbərimiz özü buyurur ki, ölənləriniz üçün Yasin surəsi oxuyun. İnsan, məsələn, dünyasını dəyişən insanlar üçün Quran-ı Kərimdən istənilən surənin oxunması, yəni Quran təkcə Yasin surəsindən ibarət deyil. Qurandan Yasin surəsinin oxunması, Ər-Rəhman surəsinin oxunması, Nəba surəsinin oxunması bu dünyasını dəyişən insan üçün hədiyyədir. Və yaxud da müəyyən əməllərin yerinə yetirilməsi, ehsanın verilməsi, böyük oğlun üzərindədir valideynin, atanın qəza namazlarının qırılması, atanın adından ehsanın verilməsi. Ümumiyyətlə, Peyğəmbərimiz bu günləri bəşəriyyətimiz üçün bir hədiyyədir. Quran-ı Kərim özü bir hədiyyədir. Və eyni zamanda digər əməllər biz insanlar üçün bir hədiyyədir. İbad bəy, kimlərə hədiyyə vermək olar bəs? Ümumiyyətlə, Quran-ı Şərifin ayələrində və Peyğəmbərlərin, məsumların buyurduqları hədislərdə Həzrəti Peyğəmbər əleyhissalam buyururdu ki, müşriklərə nə hədiyyə verin, nə də müşriklərdən hədiyyə alın. Müşrik Allaha şərik qoşan insanlara deyərlər. Yəni bir neçə günahlar vardır ki, onlardan biri də Allaha şərik qoşmaqlıqdır. Allaha şərik qoşmaqlıq böyük günahlardan biridir. Peyğəmbərimiz onlardan hədiyyə almağı ümumiyyətlə qadağan etmişdi. Çünki bəziləri var idilər ki, onlar müharibə yaratmaq istəyirdilər. O nöqteyi nəzərdən Həzrət Məhəmməd Peyğəmbər buyururdu ki, nə onlara hədiyyə verin, nə də onlardan hədiyyə alın. Hətta müşriklik Allaha şərik qoşmaqlıq böyük günahlardan biridir. Loğman oğluna nəsihətlərində deyir ki, oğlum, Allaha şərik qoşma. Allaha şərik qoşmaqlıq dinimizdə böyük günahlardan biridir. Ümumiyyətlə, Peyğəmbərimizə gətirib hədiyyə verirdilər. Həzrət Məhəmməd Peyğəmbər onu səmimi qəbul edirdi. Rəsul Əkrəm buyurur ki, hətta mənə bir qoyun ayağı gətirsələr belə, mən o hədiyyəni qəbul eləyərəm. Amma hədiyyəni verib onu geri almaq ümumiyyətlə dinimizdə bəyənilməyən əməllərdən biridir. Hətta səhv eləmirəmsə tarixdə qeyd olunur, 2 xanım var idi. Bu xanımlardan birinin maddi durumu çox yaxşı idi, digərinin maddi durumu aşağı idi. Maddi durumu aşağı olan xanım, maddi durumu yaxşı olan xanıma bir hədiyyə gətirdi. Amma onu qəbul eləmədi. Orada da bir neçə nüanslar var idi. Sadəcə olaraq ola bilərdi ki, onun maddi durumunun aşağı olduğuna görə onu qəbul eləmədi. Peyğəmbərimizə bu məsələ çatanda Həzrət Peyğəmbər buyurdu ki, o xanıma dedi, gərək sən onun hədiyyəsini alaydın, almasaydın belə ən azından onun üçün bir hədiyyə veriydin, onun qəlbini şad eləyirdin. Və bir neçə hallarda Peyğəmbərimiz buyurur ki, xəstənin görüşünə gedərkən hədiyyənin aparılması, deyirlər İmam Cəfər Sadiq əleyhissalam yol ilə gedirdi. Bir neçə dəstə bir insanla qarşılaşdı. Dedi, hara gedirsiniz? Deyirlər, xidmətçilərdən biri xəstələnib, ona baş çəkməyə gedirik. İmam Cəfər Sadiq əleyhissalam buyurdu ki, onun üçün bir meyvə aparırsınız, ətirli bitkilərdən aparırsınız. Yaxşı olar ki, xəstənin görüşünə gedərkən onun üçün ən gözəl aparılan hədiyyələrdən biri də meyvələrin olunması, ətirli bitkilərin olunması. Bu daha önəmli məsələlərdən biridir. Ona görə də mömin insan mömin insana hədiyyə edə bilər. Bir libasın hədiyyə olunması, bir kitabın hədiyyə olunması, bir ziyarətin hədiyyə olunması, bir maşının, evin, müəyyən bir əşyanın, müəyyən bir bağ evinin hədiyyə olunması, bu da dinimizdə hədiyyələrdən biridir. Ona görə də insanlarda sevgi yaradır. İstəyirsən insan arasında məhəbbət yaransın, sevgi yaransın, gərək bir-birinə hədiyyə edəsən. Qərb alimi Bokratdan sual etdilər. Dedilər, insaniyyət nədir? Dedi, ucalıq zamanında təvazökarlıq, qüdrət zamanında əhv edib bağışlamaq, səxavətli halında minnətsiz bəxşiş. Yəni kiməsə nəyisə hədiyyə edirsənsə, onu gərək minnətlə etməyəsən. Bəs hacı, borc alıb hədiyyə vermək olarmı? Ümumiyyətlə, təbii məsələdir ki, borc alıb hədiyyə vermək olar. Amma bir şərtlə ki, o borcu qaytarasan. Tutaq ki, məsələn, ən azından 10 gün müddətində və yaxud da 1 ay müddətində kimlənsə borc alımsansa, müəyyən insan üçün hədiyyə vermək üçün, o tamam müddətində, 1 ay müddətində onu qaytara bilərsən, o dinimiz ona icazə verir, onun heç bir qəbahəti də yoxdur. Tarixdə, məsələn, belə hadisələr çox olub. O dövrdə insanlar, qeyd etdiyim kimi, yeganə gəlir mənbəyi ticarət idi. Məkkədən Mədiniyə insanlar ticarət edirdilər, iqtisadi əlaqələr inkişaf eləmişdi və Məkkədən yüklə dolu olan karvan Mədinə şəhərinə gəlirdi. İçərisi ərzaqla dolu idi. Nəiman adında bir şəxs var idi və gəldi o karvanın yanına, bir hədiyyə aldı, bal aldı və Rəsul Əkrəmə gətirdi, verdi. Dedi, hədiyyədir.
Peyğəmbərimiz də istifadə elədi və səhabələr də istifadə elədilər. Amma bir müddət keçəndən sonra karvan əhli Nəymanın yanına gəldilər ki, o balın pulunu ver. O da Rəsul Əkremin yanına göndərdi. Peyğəmbərimiz təbəssüm elədi. Dedi, axı bəs siz dediniz bu hədiyyədir. Nəyman dedi, ey Allahın Rəsulu, Allah şahidimdir ki, mənim cibimdə müəyyən bir məbləğim yox idi, amma ürəyim istədi ki, sizə hədiyyə alım verim. Günlərlə bəzən Peyğəmbərimizə hədiyyə vermək üçün növbədə dayanan insanlar var idilər. Peyğəmbərimiz təbəssüm elədi, o hədiyyənin borcunu da ödədi. Yəni tarixdə ümumiyyətlə belə hadisələr çox olub. Borcun ödənilməsi özü bir hədiyyədir. Həzrəti İmam Əli dualarının birində buyurur ki, ilahi, məni özündən başqa heç kəsə möhtac eləmə. Peyğəmbərimiz bu kəlməni deyəndə dedi ki, ya Əli, heç vaxt bu kəlməni demə. Denən ki, ilahi, bəs necə dua edeyim? Denən, ilahi, məni pis insanlara möhtac eləmə. Çünki pis insanlar nəyisə verdikdə hətta minnət qoyarlar. Verməyən insanlar da qınaq obyektinə çevirərlər həmən insanları. Ona görə də dinimiz tövsiyə edir, insanlar bir-birlərinə hədiyyə versinlər, onlar arasında mehribanlıq yaransın, səmimiyyət yaransın, gözəl və ülfət yaransın. Çox maraqlıdır. Təşəkkür edirik maraqlı Çox sağ olun, siz sağ olun. Təşəkkür edirik. Belə izləyicilər, biz bugün İslam dinində hədiyyə anlayışı haqqında müzakirə apardıq. Müzakirə bağlı verilişimizə ilahiyyatçı İbad Əliyevi dəvət etmişdik. Sizin Pərim Rəhimli idim. Növbəti həftədə görüşmək üzrə sizdən ayrılaraq Allah'a əmanət, sağ olun.